Millət Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki qurumlar 2022-ci ildə mötəbər beynəlxalq təşkilatlar tərəfindən 13 mükafatla təltif edilib. Onu da deməliyəm ki, bu uğurlar cari ildə də davam edib. Obyektivimizin mövzusu da elə budur. Dövlət Sosial Müdafiə Fondu bu ilin ilk aylarında Böyük Britaniyanın iki müxtəlif qurumu tərəfindən, eləcə də Malayziyada keçirilən müsabiqələrdə daha 5 beynəlxalq mükafatla təltif olunub. Cari ildə Dövlət Sosial Müdafiə Fondu mənzil qərargahı Malayziyanın paytaxtı Kuala Lumpur şəhərində yerləşən International Professional Trade Exhibition and Meeting Planner beynəlxalq qurumu tərəfindən təşkil olunmuş beynəlxalq mükafat müsabiqəsində iki iş ilə iştirak edirdi. Bunlar ünvanlı dövlət sosial yardıma dair müraciətlərə baxılması ilə əlaqədar maddi məişət şəraitinin süni intellektə əsaslanan həll vasitələri ilə monitoringi və sosial təminat idarəçiliyinin mərkəzləşdirilməsi işləri idi. Ümumi işdə bildiyiniz kimi Dövlət Sosial Müdafiə Fondu 2020-ci ildə publik hüquqi şəxs kimi fəaliyyətə başladıqdan sonra inzibati idarəçilik sistemindən vətəndaşlara xidmət modelinə keçid təmin olundu və bu istiqamətdə göstərilən xidmətlərin keyfiyyətinin artırılması, göstərilən xidmətlərin əlçatanlığının, çevikliyinin, şəffaflığının təmin olunması, göstərilən xidmətlərin deməli proaktiv platforma üzərindən həyata keçirilməsi və proaktiv təyinatlarının sayının artırılması, mövcud proqram təminatlarının təkmilləşdirilməsi və yeni proqram təminatlarının yaradılması istiqamətində Dövlət Sosial Müdafiə Fondu tərəfindən çox mühüm işlər görülmüşdür və hal-hazırda üzv olduğu beynəlxalq qurumlarda və iştirak etdiyi beynəlxalq müsabiqələrdə məhz ötən illər həyata keçirilən islahatların nəticəsi olaraq Dövlət Sosial Müdafiə Fondu müxtəlif mükafatlarla təltif olunur. Və qeyd etməliyəm ki, sadaladığımız Malayziyadakı müsabiqədə 67 ölkədən 658 müsabiqə işi təqdim olunmuşdur ki, Dövlət Sosial Müdafiə Fondu birinci işə görə 2 mükafata layiq görülmüşdür. Burada ünvanlı sosial yardımına dair müraciətlərə baxılması ilə əlaqədar maddi məişət şəraitinin süni intellektə əsaslanan həll vasitələri ilə monitoringi işi üzrə Asiya regionu üzrə dövlət xidmətlərində innovasiyalar 2023 kateqoriyası üzrə qızıl və xüsusi mükafata layiq görülmüşdür. Azərbaycan sosial statusların verilməsində innovativ həllərin tətbiqini genişləndirən və vətəndaşların məmnunluğuna çalışan ölkələrdən biridir. Bugün Azərbaycanda bütün növ təqaüdlər mövcuddur. Bura 20 növ sosial müavinət və 16 növ qrant daxildir. Əhalinin maddi rifahı yaxşılaşdırılır. Sosial status cəhətdən zəif şəxslər xüsusilə diqqət mərkəzindədir. Ölkəmizdə tətbiq olunan sosial islahatlar əhalinin yaşayış standartlarının yaxşılaşdırılması hesabına onların rifahının yüksəldilməsinə yönəlib. Fond tərəfindən göstərilən xidmətlərin bir çoxu elektron və onlayn formada həyata keçirilir. 153 xidmətdən 140-ı tam rəqəmsallaşdırılıb. Ümumilikdə Malayziyada 3 Dövlət Sosial Müdafiə Fondu mükafata layiq gördü. 1 qızıl və 2 xüsusi mükafat. Qeyd edək ki, Malayziyada keçirilən beynəlxalq tədbir Dünya Ticarət Mərkəzində təşkil olunub və həmin mərkəzdə Malayziya Texnologiya sərgisi də keçirilib. Dövlət Sosial Müdafiə Fondu da qaliblər sırasında olduğundan həmin sərgidə iştirak etmək şansı qazanıb. Məhz elə International Professional Trade and Exhibition bu beynəlxalq qurumu tərəfindən Malayziya Texnologiya sərgisi təşkil olunmuşdur və Dövlət Sosial Müdafiə Fondunun nailiyyət və qalibiyyəti nəzərə alaraq, bu böyük bir nailiyyətdir, çünki 3 mükafat təqdim olundu. Beynəlxalq qurum tərəfindən Dövlət Sosial Müdafiə Fonduna 3 günlük həmin sərgidə köşkdən istifadə etmək imkanı yaradıldı və Dövlət Sosial Müdafiə Fondu ilk dəfə olaraq beynəlxalq sərginin benefisiarı kimi çıxış edirdi və öz promo məhsullarını orada təqdim etdi. Bu fəaliyyət sahəsinə aid nəşrlər, videoçarxlar, buqletlər, jurnallar və s. sərgilərdir.
Bundan başqa Dövlət Sosial Müdafiə Fondunun nümayəndə heyəti Malayziyanın Sosial Təminat Qurumunun rəhbəri Dr. Muhammed Azmanla da görüş keçirildi. İki tərəfli əlaqələrin genişləndirilməsi istiqamətində müzakirələr aparıldı və xüsusilə qeyd olunmalıdır ki, Dr. Azman dünyada ən böyük sosial təminat qurumu olan Beynəlxalq Sosial Təminat Assosiasiyasında həmçinin prezidentidir və Dövlət Sosial Müdafiə Fondu da Beynəlxalq Sosial Təminat Assosiasiyasının üzvüdür. Və bizim ötən il həmin Beynəlxalq Sosial Təminat Assosiasiyasından mükafatımız da oldu, mükəmməllik üzrə mükafat da təqdim olundu. Cari ilin 4 və 5-ci mükafatı isə Böyük Britaniyadan gəlib. Mükafatları ölkəmizə gətirən Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədr müavini Səfər Mehdiyev bildirdi ki, tədbir çərçivəsində kifayət qədər məhsuldar görüşlər də baş tutub. 4-cü mükafatımız Böyük Britaniyada yerləşən Wealth and Finance International beynəlxalq korporasiyası idi ki, onun da Retirement Planning Awards deməli müsabiqəsi təşkil olunmuşdur. Bu müsabiqədə Dövlət Sosial Müdafiə Fondu sosial təminat sahəsində islahatlara görə mükəmməllik mükafatı ilə layiq görüldü və qeyd olunmalıdır ki, 100-dən çox dövlətin layihələri təqdim olunmuşdur. Bu layihələr sırasından Dövlət Sosial Müdafiə Fondu qalib seçildi və ona mükafat təqdim olundu və Dövlət Sosial Müdafiə Fondu haqqında məlumat həmin beynəlxalq korporasiyanın web saytında yerləşdirildi və bundan başqa həmin beynəlxalq qurumun 65 mindən çox tirajla nəşr olunan mətbu orqanında Dövlət Sosial Müdafiə Fondunun fəaliyyəti haqqında da məlumatlar yerləşdiriləcək. Bu da ki, təbii ki, Dövlət Sosial Müdafiə Fondunun dünyada öz deməli, fəaliyyət istiqamətlərini təbliğ və təşviqinə bir şərait yaradacaqdır. Bizim digər 5-ci mükafatımız isə, deməli, AIS as a Public Sector Transformation Partner deməli beynəlxalq qurumu tərəfindən Böyük Britaniyada mənzil qərargahı London şəhərində yerləşən beynəlxalq qurum tərəfindən təqdim olundu. Bu deməli dövlət sektorunda transformasiyaya görə beynəlxalq mükafat üzrə keçirilmiş müsabiqədə mükəmməllik sertifikatı ilə Dövlət Sosial Müdafiə Fondu təltif olundu və ümumilikdə biz götürsək ötən ilə də nəzər alsaq 10 mükafatımız olur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi də bu il beynəlxalq səviyyədə qiymətləndirilən qurumlar sırasındadır. Nazirliyin iki innovativ sosial layihəsi, E-Sosial Az Portalı və Əmək və Məşğulluq Alt Sistemi mükafata layiq görülüb. Bildiyiniz kimi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sosial sahədə fəaliyyəti tənzimləyən dövlət qurumudur. Yəni, belə ki, əmək münasibətləri, əlillik, sosial yardım və s. sahələr üzrə aparılan əməliyyatların bir növü tənzimləyicisi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sayılır. Nazirlik olaraq vətəndaşlara göstərdiyimiz 153 xidmətdən 140-ını biz artıq elektronlaşdırmışıq. Bu da haradasa xidmətlərin 93%-ini təşkil edir. Elektronlaşdırdığımız xidmətlər həm ölkə daxilində, həm ölkə xaricində təqdim olunmaqla müəyyən nailiyyətlər əldə edir. Ümumiyyətlə qiymətləndirsək, xidmətlərin elektronlaşdırılması ilk öncə vətəndaş məmnunluğunun artırılmasında özünü göstərir. Belə ki, biz Nazirlik tərəfindən göstərilən xidmətlərin keyfiyyətini artırılmasında və eləcə də mərkəzləşmiş idarə etmə sisteminin qurulmasında göstərilən xidmətlərin elektronlaşdırılması mühüm rol oynayır. Ötən dövr ərzində, yəni bizim vətəndaşlarımız üçün təqdim etdiyimiz elektron xidmətlərdən ikisi beynəlxalq layihələrdə beynəlxalq nominasiya təqdim olunub və bu, Ümumdünya Kommunikasiya Təşkilatının nəzdində təsis olunmuş informasiya cəmiyyəti üzrə Ümumdünya sammitində nəzərdə tutulmuş bir layihə olub. Layihə barədə qısa məlumat verəsi olsam, ümumilikdə 18 kateqoriya üzrə 900-dən çox layihə təqdim olunmuşdu həmin bu sammitdə və 900 layihə içərisindən 72 layihə seçilmişdir və bu layihələrdən də haradasa
ümumi dəyərləndirmə etsək, 18-i winner, belə deyə, qalib layihə olmuşdur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təqdim olunan 2 elektron xidmət isə çempion layihə olmuşdur bu kateqoriyalardan. Bunlar e-sosial internet portalı ilə əmək və məşğulluq alt sistemidir. E-sosial internet portalı bilirsiniz ki, ölkəmizdə təqdim olunan, yəni sosial sahədə təqdim olunan vətəndaşlarımızın sosial portalıdır. Burada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi üzrə vətəndaşlarımız barəsində toplanmış məlumatlar öz əksini tapır və hər bir vətəndaşımız bu portaldan qeydiyyatdan keçməklə öz şəxsi kabinetlərinə giriş əldə edirlər və sosial sahədə mövcud olan bütün hüquqlarından yararlanma şansı əldə edirlər. Digər layihəmiz olan Əmək və Məşğulluq Alt Sistemi əmək münasibətləri və məşğulluq sahəsində idarə etməni tənzim edən və eləcə də proseslərin elektron formada həyata keçirilməsini özündə ehtiva edən alt sistemdir. Bu sistem də qısa bir dövrdə istifadə verilməsinə baxmayaraq, yəni 2022-ci ilin may ayından etibarən istifadəyə verilib, amma böyük bir əhatə dairəsi var və ölkədə geniş istifadə olunur və bu təcrübəni də biz beynəlxalq arenada təqdim etdik və böyük nailiyyət əldə etmiş olduq. Orxan Salahov həmçinin qeyd etdi ki, e-sosial az saytı Prezident İlham Əliyevin müvafiq fərmanı ilə yaradılıb və 2019-cu ildən fəaliyyətə başlayıb. Artıq portalın 1 milyondan çox istifadəçisi var və bu rəqəm getdikcə artır. Həmçinin əmas adlandırdığımız əmək və məşğulluq alt sistemi də özünü doğruldur. Bunu isə rəqəmlər əyani şəkildə göstərir. E-sosial internet portalının eləcə də mobil applikasiyası mövcuddur, həm Android, həm də iOS üzərindən. Biz yəni vətəndaşlarımızın istifadəsi rahatlığını artırması üçün həm platformanın özünün sadələşdirilməsi, təkmilləşdirilməsi, eləcə də imkanlarının genişləndirilməsi üzərində işlər apararaq, eləcə də elektronlaşma, respublika üzrə elektronlaşma səviyyəsinə bir tövbə olması üçün elektron nailiyyətlərin, son nailiyyətlərin bu platformada istifadəsinə biz nəzərdə tuturuq. Əmək və məşğulluq alt sisteminə gələsi olsaq, əmək münasibətləri və məşğulluq sahəsi üzrə ölkədə istifadə olunan ən geniş, yəni ən ümdə bir platformadır. Məlumat üçün qeyd edeyim ki, platformaya bir gün ərzində istifadəçilərin daxil olma sayı, yəni 40 minin üzərindədir. Yəni gün ərzində 40 mindən çox istifadəçi, yəni platformadan aktiv şəkildə istifadə edir. Əmək müqaviləsinin bağlanmaları olsun, məşğulluq sahəsində tədbirlərin həyata keçirilməsi olsun, aktiv şəkildə bu platforma üzərindən aparılır. Platformaya gətirilmiş ən son yenilik əmək müqavilələrinin, yəni onlayn əmək müqavilələrinin istifadəyə verilməsi olub ki, bu da daha innovativ bir yanaşmadır. Yəni artıq vətəndaşlarımızla, yəni işçi və işə götürən arasında bağlanan müqavilələr onlayn müstəvi üzərində həyata keçirilir. Yəni artıq bir növ biz qarşımıza qoyduğumuz məqsədlərə pillə-pillə gedirik. Yəni biz kağız daşıyıcılar üzrə aparılan əməliyyatların sayının azaldılmasını qarşımıza məqsəd qoymuşuq. Yəni onlayn müqavilə platformasında istifadə, yəni onlayn müqavilənin də istifadəyə verilməsi bu istiqamətdə həyata keçirilən növbəti tədbirlərdən biri idi. Yəni daha irəliyə də dönük məqsədlərimizdən biri vətəndaşlarımızın əllərində olan əmək kitabçalarının, yəni kağız daşıyıcılar üzərində olan mövcud məlumatların sistemə toplanmasıdır ki, yəni bunun da üzərində iş gedir. Yəni qısa bir zaman ərzində, yəni yaxın gələcəkdə deyək, biz məlumatların sistemə toplanmasından sonra kağız daşıyıcı üzərində olan əmək kitabçalarının da ləğv olunmasını qarşımıza məqsəd kimi qoymuşuq. Onu da deyim ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində fəaliyyət göstərən Dövlət Sosial Müdafiə Fondu əsasən post-müharibə dövründə geniş fəaliyyət planı ilə seçildi. Şəhid ailəsi üzvləri, müharibə ilə bağlı əliliyi müəyyən olunmuş şəxslər və müharibə iştirakçıları daxil olmaqla 103 min şəxsə 115 min sosial ödəniş təyinatı həyata keçirilib. Aparılmış təyinatlarda sənədlərin toplanması prosesi haqqında qısa məlumat vermək istəyirəm. Bütün sənədlər fondun yerli qurumlarındakı çalışan əməkdaşlarımız tərəfindən ailələr narahat edilmədən, hər hansı müraciət onlardan toplanmadan əməkdaşlarımız tərəfindən təyinatlara yönləndirilmiş və bütün sosial ödənişlər reallaşdırılmışdır. Eyni zamanda sosial ödənişlərə aparılmış təyinatların ödəniş kartları
ziyaret olunmuş şehit ailelerimiz 20 dekabr 2020 tarihinden itibaren aparılmış təyinatlar proaktiv qaydada aparılmıştır ve növbəti mərhələdə artık təyinata aparılmış şəxslərə onların müraciətlərinə ətraflı bakılması için şehit aile üzlərinin, müharibə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin eyni zamanda müharibə iştirakçılarının müraciətlərinə daha operativ, daha ətraflı baxılması məqsədilə Cənab Prezident tərəfindən 25 iyun 2021-ci il tarixdə 1380 nömrəli fərmanla vahid əlaqələndirmə mərkəzlərinin yaradılması tapşırılmış və tapşırığa uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən qeyd olunan vahid əlaqələndirmə mərkəzlərinin yaradılmasına başlamış. Avqust 2021-ci il tarixindən DOST mərkəzlərində, noyabr 2021-ci il tarixindən Abşeron rayonunda fəaliyyət göstərən DOST mərkəzində, növbəti mərhələdə isə Dövlət Sosial Müdafiə Fondunun yerli qurumlarında qeyd olunan vahid əlaqələndirmə mərkəzləri açılmağa başlamışdır. İlk mərhələdə Gəncə, Masallı və Ucarda vahid əlaqələndirmə mərkəzlərimiz fəaliyyətə başlamış. Növbəti mərhələdə Salyan, Şəmkir və Qusardakı vahid əlaqələndirmə mərkəzlərimizlə 6-ya çatmışdır. 34 şəhər və rayonu əhatə etmişik bu dövrdə. Hal-hazırda 4 yeni vahid əlaqələndirmə mərkəzlərinin açılması planlaşdırılır. Onlar da 23 rayon və şəhəri əhatə edəcəkdir. Vahid əlaqələndirmə mərkəzlərimiz 1 aprel 2023-cü il tarixində 81.341 müraciət daxil olmuşdur. Bütün bunların nəticəsidir ki, bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi beynəlxalq aləmdə də öz sözünü deyir. Ölkəmizdə aparılan sosial islahatlara beynəlxalq qiymətin verilməsi bir daha sübut edir ki, hə, biz bu sahədə doğrudan da müəyyən nailiyyətlər əldə edə bilmişik. Obyektiv efirdə idim.